Amerikə Taşqışla Ministerliqə, Əngiliyə, Litva, Kanada və Gollandiya parlamentləri Xitayının uyğurlarqa qaratqan qılmışını ırqı qırğınçılıq dəb itiraf qıldı. Bu əyibləşlərini təkşürüş üçün Əngiliyanın paytaxtı Londonda uyğur sot kollegiyası qurulğan bulub, növətdə tunci guvaqlıq yığını ötküzməkdə. Şərqi Türkistandakı atanmış kəsbi tərbiyələş mərkəzləri namıdakı cəzalagırlarda qiyin qıstaqı ilinğanla sot guvaqçısı sübtüdə guvaqlıq bərdi. Ulaq uçurğan vəşiliklər bütün dünyanın diqqətini tartdı. Uyğur və Qazaq ata-ananın fərzəndi bolğan Qazaqıstan puxrası Ömər Bəqali özünün Şərqi Türkistandakı ailəsini yoxlığılı barğanda qolğı ilinğanlığı və cəza lagırğa taşlanğanlığını etdi. O mındaq dedi, beşimğa bir xaltı ki güzəldi. Bu halətdə mən başdan axır təkşürüldüm. Aldınqı tötkeç gündüz qatlı qaynaşlarını başdan keçirdim. Ola meni toğrısqı esib beşimdən putumğı cəhəmbi yerim gördü. Onun dinkiyen, mən qol və putum zəncir bilən bağlanğan halətdə lagırda 7 ay durdum. Özünün terrorluq hərəkətlərini təşkilləyən və terrorçuları yoşuruş qatarlıq cinayətlərini qəbul qılışqa məcburlanğanlığını bayan qılğan, amma o rədd qılğan Bikali, dadısının lagırda öldürülgənlikini, inisinin paliş bulub qılğanlığını etdi. Вингерия hükümetinin Xitay bilen hemkarlışı paytaq Budapeştte Şanghay Fudan Üniversitesining tarmıqını eçiş planına qarşı sadalar küçeymekte. Budapeşt şəhərlik hükümet bu qararğa narazılıq bildirgenden keyin bu qıtın mıñlıgan kişi köçelarga çıkıp namayış qıldı. Fransiya axborot agentliginiñ xabar qilishicha 10 mıñğa yaqın vingeriyalik 5-nji iyun şənbe günü paytaq Budapeştte namayış qılıp baş minister Viktor Orban hükümetinin bu şəhärde Fudan Üniversitesining şöbe mektebini quruş planına narazılıq bildirgen. Namayışqa Budapeşt şəhärinin başlığı Karaksonmu qatnaşqan bolup, o parlament meydanı aldıda toplanğan namayışçılarga söz qılıp, hükümetniñ qılıqtın olğan başqa Xitaydagi bir universitetning şöbesini içişiga qarşı ekenligini bildirgen. Budapeşt şəhärlik 9-nji rayon hükümeti 2-nji iyun Fudan universitetining şöbesi içilişi planlanğan joydagi köçelarning nomini Hong Kong, Uyghur va Tibetlarning nomiga atap özgertidiganligini e'lon qilgan edi. Egillanishcha bu köçelarga Dalai Lama yo'li, Uyghur shiitlar yo'li va Erkin Hong Kong yo'li deb nom berish qaror qilingan. Amerikanın sabıq prezidenti Trump Şimali Karolina ştatıda ötküzülgən Cumhuriyetçilər Partiyasının qurultayda nutq sözləb, Amerikanın yuqumluq kesəlliklər mütəxəssisi Faucini əybildi və Xitaydan töləm tələb qıldı. Bir məzgillik sükutdən keyin siyasi səhnəyə qayıtıp gəlgən Trump Faucinin koronavirus yuqumunu bir tərəf qilish usulunu tənqid qıldı. O Faucinin virusun keliş mənbəsigə bərgən bahasının mı toğru əmiz ikənlikini etdi. Fauci bir qıtın virusun Wuhan təcrübəxanasının kəlgənliki toğrusudki sualdın qumallanğan. Trump yeni sözü də Xitayının Amerika və dünyaya 10 trilyon dollar töləm tölüşü gerekliliğini otturğu qoydu. O yeni dövlətləni Xitayğa qarız qaytırmaslıqı çakırdı. Bėlorusiya hükümeti öz hava təvəllikidin ötken bir yolucula ayırplani konuşqa məcburlab və öhtişi jurnalist Purtasevişni qolqalğanın kiyin Yavrupa İttipaqı Bėlorusiya avasiya şirketlərgə qarata hava təvəllikini rəsmi taqqanlıqını ilan qıldı. Bunuğa asasən Bėlorusiya avasiya şirketlərgə təvə ayırplanlarının Yavrupa İttipaqının hava boşluqıda uçuşuqa və Yavrupa İttipaqıdiki dövlətlərdiki ayrı durumlarqa konuşuqa və uçuşuqa yol qoyulmaydı. Yavrupa İttipaqının cəzası səbəbidir. Yevropa İttifaqı dövlətlərindən Belorusiyaya yoki Belorusiyadan Yevropa İttifaqına səyahətə barmaqçı olanlar bevasitə uçalmaydı. Portosovich qolğa ilinğandan keyin dövlət televiziya kanalında tarqıtılğan ziyarətdə özünün prezident Aleksandr Lukashenkoğa qarşı kən köləmlik namayış təşkilləngənligini itiraf qılğan, amma Portosovichnin opsi oğlunun bu sözünü qiynəş nəticəsində qılınğanlığını etdi. Pakistanın cənubuda iki tez pويىز soqulup ketken bolup, vaqada kem degende 30 adam qaza qılğan, 50 adam yaralanğan. Hadise Pakistanın Sindi ölkəsi Kotki şəhərində yüz verdi. Bir tez pويىز tixi eniqlanmğan səbəbdən relisdən çıxıp ketken. Uzaq ötmək yeni bir pويىز relisdən çıxıp ketken pويىزğa soqulğan. Dəstləbki eniqlaşlar qarğanda izdəş və qutquzuş xizmətləri davamlaşqan hadisədə 30 adam qaza qılğan, 50 adam yaralanğan. Signal sistemisinin yetersizliki ve konu rili sebebidin Pakistan'da poiz vakası daim yüz verip durudu.